Medical Media təqdim edir. Var mı belə həkim? Yaxşı əməl əkib, əziyyətin çəkib. Rahatlaşar dəki, var mı belə uzman? Yanında uçur zaman, tapanlar şəfa. Səsküy salıb ətrafa, var belə bir insan. İşləyir hər an, o zülməti qovur. Deyir həyatda davam var belə. Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Susi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center Dəyərli Space izləyiciləri, çox qısa zamanda bir-birimizə çox isinişdik. Dünya Azərbaycanları bizi YouTube səhifələrindən izləyir və biz sizin üçün çox gözəl və çox özəl bir veriliş hazırladıq. Sizin xahişlərinizlə verilişin zamanını hətta dəyişdirdik ki, daha çox əhatəyə xitab edə bilək. Bugün sizə çox gözəl qonaqlar dəvət etdik. Çox səmimi, çox gözəl bir söhbət olacaq. Amma istəyirəm verilişin əvvəlində mətbəx rubrikamızdan başlayaq. Bugün nə hazırlayacaqsan bizim üçün? Şirvan bölgüsünə xarakter olan Şirvan kutabı hazırlayıram. Bu qatlı xəmirdən, yağlı xəmirdən hazırlanır. Bunu qoğalda pişirmək olar, çudu. Çudu ya, deməli, çudu. Baxın, çudu. Niyə çudu deyirlər görəsən? Həqiqətən də möcüzə kimi bir dadı var bunun. Gözəl bir yeməkdir. Bax, o dəqiqə hazırlamağa başladı. Anamın belə bir xüsusiyyəti var ki, sirləri gizlədir. Biz buradan sizinlə söhbət edən əsnada dərhal hazırlamağa başladı. Hər halda bir sirdir. Anam da bu yeməklərin reseptlərini nənəsindən öyrənir. Nənəmdən. Onun üçün gizlədərək edir. Bibirlərimdən. Onlar bunu yaxşı, daha yaxşı hazırlayırlar. Bugün mən rəngli giymişəm. Hər zaman alışmışsınız ki, mən takım elbisə ilə, kostyumlarla qarşınıza çıxıram. Bugün bizim qonağımız ruhu çox cavan, çox möhtəşəm bir insandır. Onun ruhuna özəl giymişəm, onun abu-havasına bürünmək üçün. Bugün qonağımız Respublikanın xalq artisti Cavan Zeynallıdır. Mən onu təqdim etmək istəyirəm sizə. Onun çox sevdiyi bir kəlimə var, onun ən sevdiyi kəlimə. Çox sağ ol, çox sağ ol. Bütün pandemiya qaydalarına riayət edərək, test verərək bu verilişə çıxmışam. Ona görə Cavan müəllimi öpdüm. Onun ən sevdiyi bir kəlimə var, Timoy Radnoy. Bilirsiniz, bitir... əsas odur ki, buram təmizdir, Bəli. Buram da təmiz olacaq. Çünki bu pandemiya bizə... Təsir edə bilməz. Evet. Amma biz yenə də sizə hörmətimizdən testlərimizi verdik, bütün qonaqlarımız da testi verdi və biz bugün böyük bir məmnuniyyətlə, böyük bir qürur hissi ilə sizi qonaq edirik. Həqiqətən də verilişimiz çox qısa zamanda var efirdə və sizin kimi dəyərli misafirləri verilişimizdə qonaq çağırmaq bizim üçün qürur vericidir. Çox sağ olun, çox sağ olun. İstəyirəm ki, bu verilişi digər qonaqlarımızı təqdim etməklə devam edim. Bizim çox dəyərli sənətkarımıza yaraşan vokal xüsusiyyətlərinə malik digər vokalçı qonağımızı təqdim etmək istəyirəm sizə. Nərmin Kərimbəyli, xoş gəldiniz. Xoş sağ olun. Mən istəyirəm ki, bizim izləyicilərimiz Nərmin xanımı daha çox tanısın yaxından. Anamın çox yaxından tanıdığı və təmas etdiyi Bubnovski mərkəzinin həkimi Səidə xanımı Qurbanovanı. Səidə Qurbanovanı. Mənim anamın daha çox təmas etdiyi Bubnovski mərkəzinin həkimi Səidə Qurbanovanı təqdim etmək istəyirəm. Və instruktorumuz anamın rehabilitasiya dönəmində ən aktiv iştirak edən Tuncay Hüseynlini təqdim etmək istəyirəm. Verilişimiz çox gözəl olacaq. Cavan müəlliməm, anam, mənim atam daha doğrusu, sizi misafir edəcəyimizi eşitdiyində qonaq edəcək, mənim atam sizi qonaq edəcəyimizi eşitdiyində biraz skeptik yanaşdı, qəzəbləndi, bir qısqançlıq hissinə büründü. Məncə siz, sizin nəslinizin, deyərdim ki, gözəllik, deyərdim ki, bir simvolusuz. Hər kəs sizi çox sevirdi o dönəmlərdə. Əlbəttə bu zarafat olacaq. Valla, axırıncı burada... vaxtlar mən çox az eşidirəm bu gözəl sözləri, ürək sözləri və baxıram, deyirəm ki, nə qədər burada gözəl insanlar yığışıblar bir yerdə. O çox belə, bilirsiniz,
İndiki zamanda bir büyük defisitdir. Çox adamlar hamısı yaxşıdırlar, hamısı. Heç biri de yoxdur belə ki, sən deyəsən, ya bu deyəsən, ya bu deyəsən, nitodur. Amma baxıram, deyirəm ki, maşallah, maşallah, bu veriliş gəri səhərəcən geçsin. Minnətdaram, sizin olduğunuz veriliş məncə səhərə qədər getməyə layiqdir. Onsuz da səhər efiridir. Axşama qədər bizi izləyəcəklər. Bunun təkrarlarını da izləyəcəklər Dünya Azərbaycanlılarımız YouTube səhifəsindən. Onu vurğulayım ki, niyə bu mövzunu açdım? Cəman müəllimin həyat yoldaşı ilə çox sıx, çox səmimi sevgi münasibətləri var. İllərdən bəri qorunduğu. Röya xanım. Röya xanımı salamlayırıq. Buradan ona salam göndəririk. Ürəkdən böyük salam göndərmək istəyir. Həqiqətən də burada bir zarafat idi. Həqiqətən də Cavan müəllim nəslinin bir idealı idi. İnsanlar sizin nəyiki mahnılarınızla, sizin tərzinizlə böyüyüb. Mən əslində o mehribanlıq, səmimiyyət duyğularını sizdən öyrənmişəm. Xoş gəlmisiniz. Siz yaşayan canlı əfsanəsiz bizim nəsil üçün, bizdən böyük və bizdən kiçik nəsil üçün. Mən istəyirəm sizi elə sizin instrumentinizin arxasına alım. Bizim üçün gözəl bir ifa edəsiz. Burada var bir yaxşı sintezatordur. İndi bilmirəm bu royalda çalanda, mən piyanist kimi deyirəm ki, sən rahat çalırsan, çünki royal hamısı aşağı gedirsən, aşağıdadır, yuxarı gedirsən, ortadadır. Sintezatorda elə şeylər var ki, orada birdən olur ayrı nota sən barmaq saldın, görürsən ki, vay, amma biz əminik ki, siz virtuozsuz. Və indi çalım siz işi. Məncə siz ifa eləyin. Sevinək. Mən bilirəm ki, biz çox darıxmışıq sizin o caz improvizasiyalarınız üçün. Bilirəm, bizim bugün buraya gətirdiyimiz sintezatör sizin ürəyinizə. Mən hazır. Sizin ürəyinizin gücünə. Mən hazır. Sizin sənətinizin qarşısında bu heç bir şeydir, amma biz istəyirik ki, sizin musiqilərinizlə feyziyyəb ola, bizi izləyənlər də bunları görsünlər və dinləsinlər. Çox darıxmışıq sizin üçün. Çox sağ ol. Bilirsiniz də, mən cazı da çalıram, bizim Azərbaycan bəstəkarların mahnıları Tofiq Quliyevdir, Raul Hacıyevdir, Fikret Əmirovdir, Kara Karayevdir. Bunlar, mən çünki bunları nöş bilirəm. Mən o vaxtlarda konservatoriyada oxuyurdum. Konservatoriyada oxuyanda belə müəllimlər var idi. Baxırsan, Cövdet Hacıyevdir, onlar rektor konservatoriyadır. Baxıram, bəstəkarlar hamısı, Oktay Zülfüqarovdur. Baxıram, mən utanırdım, çox utancaq idim. Çünki mən bilirdim o bəstəkarları. Tarifeylərlə bərabər. Amma bilirsiniz, mən qaçırdım onlardan. Mən tələbə idim, özdən deyim sizə, hansı illərdə olmuşdu? 67-ci illə mən girmişəm konservatoriyada, 72-ci də qutarmışam konservatoriyanı. Amma mən, bilirsiniz, çalmağı çox sevirdim. Amma evdə heç kəs gəri olmasın. Mən çalaram evdə özüm üçün, çünki utanırdım. Birdən ayrı not gətirərəm. Qonşu eşidəcək, deyəcək ki, adı bu nə çalır, adı belə çalmaq olar, adı yox, yox. Ona görə hər not, amma Vagif Mustafa Zadı ilə biz yaxın olduq 69-cu ildə. O mənə biraz güc verdi. Bilirsiniz, necə verdi güc? Çox maraqlıdır. O mənə deyir ki, cani, Özdə buğlıdır, krasavisi idi, İçəri Şərlinski idi. Cəni, mən eşitmişəm ki, sən piyaninada çalırsan, biz çal məni üçün bir, dedim, Vagif, sizin kimi piyanistin çalmaq mümkündür. Xayiş edirəm, xayiş edirəm, deyirəm, yox, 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 çalmayacağım, qaçırdım o şey. İçəri-şəhərdən qaçırdım. Bu arada deyim, sizi böləcəm verilişin aparıcısı olaraq. Bilmirəm, burada ərk edərək böləcəm.
Əmin deyiləm, sizi dinləmək daha gözəldir, yoxsa sizin ifanızı dinləmək daha gözəldir. O qədər şən söhbətsiz ki, o qədər pozitiv enerji saçırsız ki, bizim için, gənc nəsil için siz bir nümunəsiniz. Adınız kimi ruhunuz gənc qalıb. Tək ki, biz sizin kimi ola bilək. Bu mümkün deyil, amma biz sizin musiqilərlə feyziyab olaq bu gecə. İmprovizasiya yol verdiniz. Məncə bu caz improvizasiyadır. Deyilsiniz bu vakifdir. Mən istəyirəm siz Nərmin xanımadan xitab edən bir xarici bir musiqi improvizasiya edin. Yoxlayaq. Mənə rejissorlar çox qulağıma pıçıldayırlar ki, Nərmin xanımın vokal qabiliyyətləri çox üstündür. Və xarici bir improvizasiyadır. Ekspromt, baxın izləyicilərimiz, burada bir insinirovka yoxdur. Biz hazırlanmamışıq, bir repetisiya da olmuyor. Mən onu bilirdim və indi də o mənə yada saldı o vaxtları. Mən ona akompanirovat edirəm. Siz indi ekspromtum, baxın, heç biz arada danışmamışıq. Xarici bir mahnı improvizasiya... Biz baxaq görə Nərmin xanımın dili qədər dilçəyi də varmı, improvizasiya qabiliyyəti varmı, nə ifa edəcək bizə? Siz istədiyiniz musiqini ifa edin, nə istəyirsiniz? Mən də istədiyimi ifa edəcəm. O qədər musiqilər var. Sevdiyiniz nədir? Sevdiyiniz nədir olsun? Hətta izləyicilərimizə mən belə bir etiraf edim ki, siz ifa edərkən... For you now, I pray the day that will come, and I go crazy, crazy for you, my baby, tonight. Oh, don't you ever come back. Oh.
never come back, no, back. Amerika böyük böhranı sırf bu musiqiyle atlayabildi, ruhunu yeniləyabildi. Biz de bu musiqilərlə bugün feyziyab olacağıq. Ama kısa bir reklam arasına ayrılırıq. Kısa bir aradan sonra yine sizinle olacağıq. Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Xüsusi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Doktor Fidan Mustafayeva Baku Pilates Center Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Xüsusi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center Və biz yenə də sizin qarşınızdayıq. Ümid edirəm ki, çox böyük bir zövqlə izləyirsiniz. Çünki mən bu verilişdə böyük bir sevgi ilə, böyük bir enerji ilə iştirak edirəm. Mənim ruhum dincəlir bu verilişdə. Ümid edirəm ki, bu enerji sizə də yansıyır. Ray Charles musiqisi ilə qarşınızda olduq. Həqiqətən də böyük böhran zamanı Amerika bu mahnılarla, bu caz improvizasiyalarla ruhuna ruh qata bildi və yenilənə bildi. Və mən çox şadam ki, bugün siz bizimləsiniz. Həqiqətən də bunu yorulmadan vurğulayacağım ki, siz canlı əfsanəsiniz. Bugün siz kiçik bir improvizasiya, hətta bir repetisiya olmadan siz ifa edərkən biz kiçik bir pıçıldaşma oldu ki, hansı mahnını söyləyə, bərabər söyləyə biləcəyiniz. Dedi ki, mənim üçün fərqi yoxdur, biz çalışmadıq. Hansısa bir xarici improvizasiya olsun, mən onu olduğu yerdən, notu bıraxdığı yerdən tutacağım. Həqiqətən də biz də anamla reklam arasında pıçıldaşdıq. Sanki New York'da bizim ilə New York səyahətimiz olmuşdu. Sanki oradakı 5 ulduzlu otellərdən birində, lobisində ifa edilən bir mahnıların abu havası gəldi. Minnətdaram sizə. Nə gözəl. Xoş, çox xoş. Mən bilmirəm, ikiləm arasında qalmışam ki, biz söhbət edək, yoxsa daha çox musiqiyə yer verək. Qərar sizindir. Mən istəyirəm ki, Nərmin xanımı bizim izləyicilərimiz tanısın. Həqiqətən də belə səslərin, belə bir üstadlara, bərabər ifa etməsi böyük bir məharət tələb edir. Siz necə düşünürsünüz, Cavan müəllim? Sizin tələbə olaraq, tələbə gözü olaraq baxsanız, nə deyərsiniz Nərmin xanıma? Bilirsiniz, mən bu çox maraqlı insandır. Maraqlı. Yəni, onda yoxdur belə şeylər ki, məsələn, burada akustika necədir, məsələn də. Kapriz yoxdur. Məsələn, mən Rəşid Beybutovla işləyirdim. Mənə çox belə o gəldi, Allahın işi o vaxtlarda Rəşid Beybutov 69-cu illərdə onun mahnı teatrı var idi və o bədii rəhbəri idi. Birdən zəng gəldi mənə. Kimdir? Rəşid Beybutovun administratoru zəng eləyir. Cavanşir, mənim adım Cavanşirdir. Cavanşiri mən çıxarmışam, onun öz taliyyəyi var. Ona qaxır danışar, vaxt olsa danışar. Yəni, şiri, axırıncı illər şirlərdən qorxırlar.
Dedim, adam məndən də qorxurlar. Deyirəm, şiiri çıxardaq. Yaxşı, o qayada, qaya ansamblində işləyəndə, mən 20 il çalışmışam qaya ansamblində. Bu uzun bir söhbətdir, amma Rəşid Beybutov mənə özü zəng eləmədi. Çünki Verkhovni Sovetin deputatıdır, Moskvaya gedir. O belə çox belə... Qapalı bir insan idi, əl çatmaz bir insan idi. Çox, mümkün deyil, amma necə oxuyurdu? Yağ, boğazdan yağ gəlir. Yəni, o elə yumşaq oxuyurdu. Nə qədər küçələrə su səpmişəm oxuyurdu. Və çox maraqlıdır ki, o özü elə idi içərində. Yəni, Rəşid Beybutov. Mən sonra bildim, əvvəl o məni çağırdı, mən gəldim onun yanına, mən hələm tələbə idim, konservatoriyanın tələbəsi. Konservator 3-cü kursda, deyirəm, bu mənim şahara baxı Rəşid Beybutov. Deyir ki, biz ikimiz gəriyə qalaq kabinetdə, mən ona deyim, niyə görə mən onu çağırmışam. Adamların yanında onu deməyəcək. Siz tək-bətək Rəşid müəllimlə görüşdünüz rəhmətli ilə. Hamısı çıxdılar, administratorlar, Rafiq Babayev, musiqi rəhbəri. Çox marağıdır, nə dediniz, nə təklif etdi sizə? O mənə dedi ki, Canik. Adınızı o qoyub deyəsən, o cavan şiri o deyəsən silib, burada açıq etiraf edir. Ola bilər. Onun üst taliyi var, sonra danışarım. Çox maraqlıdır, nə dedi sizə? Mən istəyirəm, deyək ki, o dedi ki, bilirsən mən niyə görə səni çağırmışam öz kollektivə. Deyirəm, bilmirəm, Rəşid, mən oxuyur. Ona görə ki, sən konservatoriyada oxuyursan. Aməndə heç bir sinif də yoxdur. Onda bədahətən. O mənə dedi, amma onu heç kimi demə. Dedim, yox, mən nöşdəyəcəm. Yəni, özü dedi mənə. Dedi ki, məndə heç yoxdur. Görün, nə qədər bir etiraflar gəlir. O söhbətlər bitməyəcək bizdə. Dedim ki, valla, dedim ki, Rəşid Məcəd, sizə heç lazım deyir konservatoriya. Siz özünüz doğulmuşsunuz konservatoriya. Bunu bir ali təsir almış insan kimi deyə bilirsiniz ki, bu bir Allah vergisidir. Bu mövzu ətrafında sizdəki bu vokal qabiliyyət. Mən bilirəm ki, sizin əsl ixtisasınız ingilis dilidir. Xeyir, səhvdir bu. Yox. Mən hüquqşünasam, onu ilə ərzində. Amma mən bilirəm ki, sizin çox gözəl, hətta sinxron tərcümə edə biləcək qabiliyyətdə bir ingilis dili qabiliyyətdir. Vaxtı ikən fluent səviyyəsində idi. All right, my friend. Thank you very much. Ona görə sizin qıtlaqları oxuduğunuz zaman o belə... Bəlkə də ifadə doğru olmayacaq, amma zənci qırtlaqları idi. Bəli, deyirlər, zənci rəngi deyirlər hətta, yəni zənci kimi səsim var, çox vaxtı deyirlər. Son illər ərzində mən ümumiyyəcə səhnədə cəmi bir 6 il ki varam. Əsli ixtisasınız nədir? Mən elə hüquqşünas. Hüquq, bəli. Bəs ingilis dili sadəcə... Mən ingilis dili sadəcə mən uşaqlıqdan yaxşı müəllimim olub, valideynlərim həmişə üstünü veriblər ki, mən dil qabiliyyətimi yaxşılaşdırım, püxtələşim. Və ona görə də mən ingilis dilində həm xaricilərlə işləmişəm, həm təhsil almışam, həm Balqaristanda oxumuşam. Hüquqşünas olaraq işləmişəm. Bəli, bəli, bəli. Bu qədər istedad nə qədər ola bilər ki? Siz konservatoriya bitirməmişsiniz o zaman. Xeyr, xeyr. O zaman bunlar qan genlərlə gəlir. Çünki biz sizi dəvət edərkən araşdırmışıq. Bizim ölkənin xalq artistlərindən qohumluğunuz var. Brilliant xanımla, Flora xanımla. Deməli, bunlar genlərlə gəlir. Deməli, musiqi insanın ruhundadır. Bunun təsirini almasanız da nə qədər gözəl, siz qiymət verin. Anamın, məsəl üçün, BBC ilk tərzan qadındır Azərbaycan, ilk qadın bəstəkarlarından Hökümən Nəcafovam. Mən çox fəxr edirəm. Sizin ananızın BBC-dir. Bəli, mənim anam. Və uşaqlıqda o mənlə məşğul olub.
Və ona görə də mən yəni dünyaya gələndən bəri 2 yaşımdan bəri həm rəqs edirdim, həm ifa edirdim. Bəs Flora xanımla qohumlu əlaqələriniz? Ata tərəfdəndir Qəbələ. Yəni Flora xanım da əslində Kərim Bəyovadır mənim kimi. Kərim Bəyov. Bəli, onun soy kökü eynidir. Sadəcə onlar onun ulu babası o soyadı qoruya bilməyib Sovet dövründə. Çünki öldürürdülər bilirsiniz. Çox pis dövranıydı bəylər üçün, bu nəsillər üçün. Biz bir tərəfdən. Münasibətiniz necədir bəs? Çox gözəl. Ümumiyyətlə mənim bütün səhnə adamları ilə və qohumlarımla çox gözəl münasibətim var. Bəs mənim bildiyim qədərilə siz Brilyan Dadaşova ilə də qohumusunuz. Bəli, ana tərəfdən qohumuq Dadaşov nəsli ilə Məlik Dadaşov bizim evimizə çox tez gələn əlaqəniz var. Yaxındır, yetərincə yaxın əlaqəmiz var. Məlik Dadaşov anamın deməli bibisi oğludur. Bəli, və onun doğma qardaşı Brilyant xanımın atasıdır. Yəni biz hamımız yetərincə yaxın qohumlarıq. Münasibətləriniz var, danışırsınız. Çox gözəl münasibətlərimiz var, amma mən qürurla və fəxrlə deyə bilərəm ki, bugünkü günümdə və bugün nail olduğum hər bir şeydə özüm olmuşam. Sənət yolunda özüm olmuşam. Çünki sizin fərqli bir dəsti xəttiniz var. Oxuduğunuz, ifa etdiyiniz zaman mən çox bilirəm ki, bizim mən Brilyant xanımı çox böyük bir zövqlə dinləyirəm. Bəli, çox mənim belə bir şansım var ki, şəxsi dostluğum da var. Ərk edərək bunu söyləyirəm. Onun yamsılayan, onu kopya etməyə çalışan ifaçılar da var. Amma siz onun qohumu olduğu halda ərk edə bilərdiniz. Yəni onun tərzi kimi ifa etmək. Bizim tamamilə fərqli səslərimiz də var əslində. Tamamilə fərqli səslərimiz var. Heç istəsəydim də elə alınmazdı. Bəlkə biraz daha çox biz Flora xanımla səsimiz oxşayır, mən deyərdim. Amma mən sənətə gəlmişəm özüm olmaq üçün, öz arzularımı həyata keçirmək üçün. Mən 30 yaşında hüquqdan və yetərincə uğurlu hüquqşünas olaraq səhnəyə nəyə görə gəldim? Çünki mən bunu istədim. Dedim, bax, indi mən yetişmişəm. Burada bir şey vurğulamaq istəyirəm ki, özünə əmin insan ancaq deyərdim talantlarına, gücünə, hal-hazırda vokal qabiliyyətinə inanan insan bu qədər sinəsinə döyərək deyil, məncə mesaj da verir ki, mən özüm gəlmişəm. Yəni, dəstək olmayıb. Elədir ki, var, əslində heç kim bilmirdi ki, mən gəlirəm. Dəstək olmayıb, amma maniyələr olubmu? Bilirsiniz, necə olub? Səhnəyə gələndə mən bu qərarım haqqında heç kimə deməmişəm. Mən sadəcə bir layihə vasitəsilə... Dəstək istəməmişsiniz. İstəməmişəm. Bəs biləndən sonra dəstək oldu da, misal üçün, mənim belə bir bibim qızı olsa, nə bilim, bibim nəvəsi olsa, deyərəm, gəl, sənə dəstək olum, fəaliyyətində və s. mənə iştirak edir. O sualı artıq mənim qoxumlarıma verərsiniz. Verəcək. O zaman növbəti... Mən özüm haqqımda deyə bilərəm ki, mənim ətrafımda məni görən, məni dəyər verən, burada acaba mesaj var mı? Mən əslində bu mövzuları çox sevmirəm, amma izləyicilər ki, hər zaman maraqlıdır. Mesaj da yoxdur, siz niyə mesaj tapırsınız ki? Fərz edək ki, veriliş yoxdur, kameralar yoxdur, heç kim yoxdur. Biz oturmuşuq mətbəxtdə, bizim evdə mətbəxtdə və sizin də kiçik bir dedikodu edirik. Heç dəstək olmadı. O qədər sual verən oldu mənə bu illər əslində. Heç yəni, Flora xanım, dəstək olmadı mı sizə, Brilyant xanım, belə bir vokal qabiliyyətiniz var. Həmişə tərifləyiblər. Bəlkə də yollarınızı kəsdilər sizi. Yox, qəti. Allahım, mən belə bir şey deyə bilmərəm. Heç vaxt mənim qoxumlarım mənim yolumu kəsməyib. Heç vaxt. Mən bu haqda eşitməmişəm, bilmirəm, xəbərdar deyiləm. Onu deyə bilmərəm. Mən onları çox sevirəm. Bizim qarşılığı sevgimiz və hörmətimiz var. O zaman vergülü qoyaq və belə bir sual verim sizə. Bəs sizin ifalarınızı eşitdikləri zaman onların rəyləri, fikirləri çox müsbət olub, dəfələrlə mənə tərif edirdi. Çünki biz Brilyant xanım keçən verilişlərimizə də dəvət etdi, o ansamblindən bərabər gəldi, o Səs Azərbaycan ansamblindən gəldi və çox bir-birindən istedadlı gənclər gördüm orada, gələcəyi parlaq və biz onun İnstagram misal üçün şəbəkəsindən, İnstagramında çox populyar bir şəbəkədir, biz hər birimizin həyatı haqqında əfsuslar olsun ki, Cavan müəllim, siz yoxsunuz İnstagramda. Mən şəxsən sizə o İnstagram səhifəsi açacam və işçilərimdən birini də göndərəcəm o səhifəni aparsın, çünki biz sizi izləmək istəyirik. Onu bildirim ki, biz Brilyant xanımın səhifəsində izləyirik, daha sıx-sıx bacıları ilə bərabər ifa eləyir. Sizi mən o deməli, ailə məclislərində və o ifalarda görməmişəm. Səs tembriniz çox fərqlidir. Mənim çox sevdiyim caz tarzında oxuyursunuz. Onu görməmişik. Çox fərqli oxuyuram və bugün ifa edəcəyim digər mahnılardan da eşidəcəksiniz. Bu arada mən sizi heç İnstagramda izləmirdim. Biz verilişimizi İnstagram üzərində aparaq. Çox pis, çox pis. Niyə? İzləyək, bax, bugün açıq etiraf edirəm. Mən İnstagram səhifəmə daxil oluram. Narmin yazırsınız. Narmin yazdım. Narmin.
Aha. Altdan xət, Karim Bayeva, yəni Kərim Bayeva A hərfi ilə. Baxın, çıxdı, hətta sizin ulduzunuz bilə var. Bəli. Yəni tanınan insan olaraq. Bəli, elədir ki. Özünüz almışsınız, pulla almışsınız bunu. Yox, necə mən 2 il ərzində müraciət edirdim və mənim yetərincə kliplarım, mahnılarım, mən haqda məqalələr, beynəlxalq müsabiqədə qalib gəlmişəm. Mənim də hər yerdə müsabiqələrdə, hər yerdə, hər şeyim var, alınmır. Şirkət yolumu, kömək elədi mənə, açıqı bir yolumu kəsənlər var. Mənim Wikipedia'da çıxır mənim haqqında məlumat. 3 həftə sonra silinir, amma artıq boş vermişəm bunu. Mən girmək istəyirəm. 852 nəfəri izləyirsiniz. Bax, mən sizi izləməyə alıram. Mən bugün çox şadam ki, bu veriliş ərəfəsində sizin kimi bir sənətkarla tanış olduq. Sənətçi də deməyəcəm, çünki səs vokal, səslər, ifanızı çox bəyəndim. Bir çox mənim dostumu izləyirsiniz, mən burada baxdım. Bəli, bunların arasında, insanlar. Misal üçün, baxım, Flora Kərimova var mı? Çox dərin. Flora Kərimova yoxdur. Brilliant Dadaşova yoxdur. Bilməsin ki, belə araşdırmalar olacaq. Yox, siz nə danışırsınız? Baxın, Flora Kərimova, Brilliant Dadaşova var. Bəs Flora xanım niyə yoxdur? Baxın, Flora Kərimova var mı? Var. Çünki bu mənim üçün elə önəmli deyil. Var, niyə yoxdur? Mən izləyirəm Flora xanım. Bəlkə də Brilliant xanıma təzəlikcə təkib atmışam, onu da deyim. Yəni, bu Brilliant xanım üçün sizi izləyir misal üçün. Yəni, bu, bilirsiniz, biz araşdırmışıq, baxın. Biz bu verilişə hazır. Mən qorxudursam. Yox, biz verilişə çox təhlükə və təhlükə hiss edirəm özümü. Nəsə baş verir burada. Sizin bloka atdığınız insanları bilə araşdırmışıq da. Sadəcə olaraq mövzu çərçivə, mövzu o qədər genişdir və misafirlərimiz o qədər bir-birindən dəyərlidir ki, burada cavan müəllimi qonaq etmişkən daha çox musiqiyə yer vermək istəyirik, improvizasiyalara yer vermək istəyirik. Nə gözəl. Biz sizi dinləmək istəyirik. Çox-çox. Cavan Zeynalı bizim üçün ifa etsin, mən istəyirəm. Mən həmişə hazır, belə insanlar üçün, amma mən sizə deyim, bu internetdən mən biraz qaçıram. Niyə qaçırsınız? Bilirsiniz, bu bilmirəm. Yaşa görə. Sizin də yaşınız var. Baxın, mən sizə görə sarı giyinib gəlmişəm. Cavan olmaq üçün. Cavan müəllim, kiçik bir parantez açım, kiçik bir mörtəzə açım. Bizim Bubnovski mərkəzindən təlimçimiz və həkimimiz iştirak edir. Mən sizi Bubnovski mərkəzinə göndərəcəm. Həm sizi cavanlaşdırsınlar. Onsuz da kifayət qədər cavansız. Sağlamlığınıza daha da qayğınıza qalsınlar. Və eyni zamanda hətta sizi sosial şəbəkədə bir hesab açaq və sizin gündəlik fəaliyyətinizi izləyək və hesabat olaraq olsun. Mən istəyirəm, siz aktiv olaraq bu Bubnovski mərkəzində gedəsiniz. Bilirsiniz, məndə iki istedad var. Da, iki. İstedad var. Biri mən oxuyanam, o biri mən rayal çalanam, piyanino çalanam. Ola bilsin, bəs belini zamramı bunu çalanda. Ona görə mənim üçün çox yüngül şey deyil. Onun dilə sən oxuyursan, belə də necə deyil, oxuyursan ləzzətlə. Drugoy dilə sən oturursan, başlayırsan çalmağa ciddi-ciddi şeyləri, mahnıları, 50 il ondan qabaq yazan mahnıları, Krosny Otets, Haçata. Bəli. Haçata. Film var idi. Onun melodiyaları mən hindiyədən çalıram. Bilirəm. Yaxşı, siz bunu çalarkən, ifa edərkən belini heç ağramır. Ay, yox. Hərdən ağrıyır. Deyədə Bubnovskiyə söhbət ona gəlir. O neydən ibarətdir? Axı, oxumaq da lazımdır. Məndə o qədər mahnılar var, mən hərdən çaşıram, bilmirəm, onu mən oxumuşam, yoxsa kim onu oxuyub. Yox, bu mənim sesim. Cavan müəllim mövzunu o qədər əhatələndirir ki, beli ağrıdığı mövzuya gəlmək istəmir. Ona görə mən, niyə görə? İntina edir, intina edir bu şeylərdə. İnstagramdan mən biraz qaçıram. Biz sizə İnstagram səhifəsi də açacaq. Mən də açıqdır İnstagram. Biz onu aktivləşdirəcəyik. Baxın, mən sizi bu yerdən hesaba tutdum. Onda kim çalacaq, kim oxuyacaq? Xəbərim yoxdur, açacaq. Yaxşı, bütün günü biz baxacaq, İnstagram. Maşallah, getdi, o nə yazdı, ay nə gözəl. O da bunu, mən də bir daha atvet verim. Cavab göndərim. Cavab göndərim, rahatata da, ay, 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 ay
Biz kim çalacak, kim oxuyacak? Cəman müəllim, mən eyni zamanda hər birini edirəm. Həm onun əməliyyatlarımı edirəm, həm Instagram səhifəsini aparıram. Bu zamanın gətirdiyi bir şeydir. Allah, no, baxırsan neçə saat sən internet elə səni çağırır ki, necə? Sonra deyirsən, "Ha, 3 saatdır mən oturmuşam internetə. Biz bu təzə kompozisiyası kim yazır ki? Bəstəkarlar qalmadı." Qalmadı. Amma ifalar var. İfalar qalıb, amma bəstəkarlar qalmadı, yoxdur. Cəman müəllim, biz sizi eşitmək istəyirik səhnədən mahnı. Biz kiçik bir reklam fasiləsinə ayrılırıq. Bizim söhbətlərə doyum olmur. Əsasında Cəman müəllimin söhbətlərinə doymaq mümkün deyil. Və mən qərar verə bilmirəm ki, onun ifası mı daha gözəldir, söhbəti mi? Biz kiçik bir reklam arasında ayrılırıq. Ekranlarınıza qarşı yaxın gəlin. Və reklam arasından sonra bizi izləyin. Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Susi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center Bu mənə çox ləzzət verir. Bu həqiqətən kineziya terapiyadır. Bu bir müalicə proseduridir əslində. Bu Bubnovski. Bu müalicə bir proseduridir. Biz sizi göndərəcəyik. Osteoxondroz, skalioz, oynaq ağrıları. Bizdə bütün müalicə Bubnovski təlimatı altında. Onların kurslarını keçəndən sonra bizim həkimlər Bubnovskinin metodikasını Azərbaycanda həyata keçirir. Cəman müəllim həyat tərzi elədi ki, yəqin ki, çox oturur. Onun rəyə çox təzyiq düşür. Məharətinizi göstərin görək. Əlimizi tuturuq burada. Özümüzə doğru çəkəndə nəfəsi buraxırıq. Bax, belə. Ruhunuz onsuz da cavandır, amma bədəniniz də onun peşindən gedə bilməlidir. Bu məşqlər mütləq olmalıdır, axsamamalıdır. Bu məşqlərə sizi göndərirəm və Instagram səhifəmdə sizə video hesabat göndərəcəm. Cavan müəllimi məşqlərini. Mərkəzimiz Xətaya da yaxındır. Sizə evinizə yaxındır. Bəli, evinizə yaxındır. Gözəl, nə gözəl. Səidə xanım həkimimiz və Tuncay müəllim. Bubnovski mərkəzi mənim üçün çox doğma. Mənim üçün ən dəyərli bir mərkəzdir və mənim üçün bizim ölkəmizin xalq artisti, yaşayan əfsanəni bu mərkəzdə məşqlərini bərabər izləyəcək. Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Susi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center
özümü sanki o retro filmlerin içinde, büyüdüğümüz o filmlerin içinde gördüm. Hakikaten de çok feyziyab olduk. Retro ama çok maraqlıdır ki, axırıncı iller retro çıxır, hamı baxırlar, yeni kimi bir şeye baxırlar. Retro. Bazı deyirler, aşkım köyünün retrodur da, neyiniz size onu da, köyünün retro oca kurtardı da, gəliz bugün, necə deyirler, bugünkü. Ama onu baxın, yenə biz Beylişin əvvəlində Amerika'dan danışdıq, onlar bunun adına vintage koyuldular, her şeyi bir... Upakovka, her şeye bir ad koyuyorlar Amerikalılar, vintage koyuyorlar, olur artık dəbli. Retro kelimesi bizim anlamımızda köhnəlmiş, ama vintage anlamı çok değerli, keçmişdən geri gelen ama çok değerli bir şey kimi ortaya çıkır. Biz bu arada keçmişdən bize gelen Şirvan kitabını hazırladın mı? Biz artık çok oxuduq, oynadıq, məşq etdik, acıdıq biz. Biz yemek istiyoruz. Onda nuşacağım. Siz yemirsiniz böyle şeyleri. Bukmovski'nin hala bugün görüşmüşsünüz. Necə oldu bu şey? Səhər deyin, ya bu səhər 11'dir. Səhər deyin. Səhər deyin, 11. Saat 11'dir səhər. Onda yemek lazımdır. Lazımdır. Hazırdır, yemeğimizi ver de. Biz danıştık mevzudan, danıştık Bubnovski mərkəzindən, Onurğa mərkəzindən. Məşqdən sonra sağlam qidalanmaq lazımdır. Bu arada həftədə bir dəfə, mən misal üçün en də Amerika ilə sözümüzü bitiririk. Kit meal diye bir şey var. Yani her şeyi yiyə bilərsən. Mən həftənin 6 günü demək olar ki yemək yemirəm, ama həftənin bir günü şey anam çok güzel təamlar hazırlayır. Her şeyi yiyirəm. Yani evde o şirvan kutabı mı pişirib, yağlı plov mu pişirib, her şeyi yiyirəm. Yani siz necə saxlayırsınız Pəhrizi Cavan Məlim? Mən bilirsiniz Pəhriz belə şeydir ki... Sizin kimi insan Pəhriz sizinlə ümumiyyətlə üst-üstə gələn bir şey deyil. Əvvəldən mən başa düşmədim Pəhriz nədir, deyirəm Pəhriz harda? Pəhriz. Ama sonra oca başa düşdüm. Çox şeylər indi açılıb, çünki Azərbaycan ki müstəqil oldu, biz o vaxtlarda hamısı Rusçam danışırdı. Hamısı. Məktəbdə mənim atam direktor idi, Zeynallı Mirzə Məmməd, 5 mərtəbənin 18 nömrəli deyil, Rus dilində. Rus dilində hamısı həftədə, biz uşağıq axı, həftədə Azərbaycan dilini bizə verirdilər 5-ci gün 1 saat. Biz eşitim başa düşmürdük ki, neş belə az, axı bu bizim dilimizdir. Ya belə olmaz danışmağa, olmaz danışmağa, cavan... Ama siz bunun bariz nümunəsisiniz ki, bugünkü cavanlar da, bugünkü bizim uşaqlarımız da ingiliscə oxuyur. Ama siz bunun bariz nümunəsisiniz ki, dövran dəyişir, dillər dəyişir. Her şeyden önce gelen ana dilidir. Bizim mövzularımız bitmez. Mən istəyirəm bu söhbətin bu əsnasında Nərmin xanıma keçin. Biz reklam arasında söhbət etdik. Gec de olsa sizi təbrik edirəm. Çok sağ olun. Çok da gec deyil əslində. Çok gec deyil. Bəli. Bürcünüz nədir onu deyək? Dolça bürcünün. Bəli, bəli. Pis bürc deyil. Əslində mən o xatanam. Yəni... sağ olun. Çok sağ olun. Minnətdarım. Pis bürc deyil. Pis bürc deyil. Məncə qadın üçün və ümumiyyətcə sənət adamı üçün çox da yaxşı bürcdür. Ekizlərdən daha yaxşı oldu məlumdur, ama ən mükəmməl bürc deyil. Neyse. Mükemmel bir beyan var. Bu arada ad gününüzden danışmak istedim. Necə keçdi? Kimlere dəvət etdiniz? Necə gördünüz? Mühteşem bir ad gününüz olub. Olub. Ondan danışaq biraz. Doğum gününden bir gün önce səhnə almıştım diye. Mən sadəcə həmin günü doğum günün kimi elan etdim. Balaca bir belə improvizasiya. İmproviza etdim. Bəli, elan etdim ve sadəcə bütün sənət dostlarımdır ki, yəni... İzləyicilərimi dəvət elədim. Kim zala gəlmək istəyirsə, kim məni canlı səhnədə təbrik etmək istəyirsə, məni dinləmək istəyirsə, mən çox şad olaram. Həmin günü onlarla keçirim. Necə onu etdiniz? Instagramdan, hiç tanımadığınız insanları. Sadəcə elanlar yazdım. Bax, görürsüz Cavan Məlim, Instagram. Yo, mən indi sizin zamanınızda vardı dövlət televiziyası vesaire, bütün bunlar. İndi Instagram, hər kəs olub şöhrət. Herkes alıp televiziya. Aha, devam edelim. Çok rahat bir halda. Mən bunu elan elədim. Çok mu gələn oldu?
zal 100 nəfərlik idi, 100 nəfər də var. Pandemiyanın el verdiği kadar. Bəli, 100 nəfər. Pandemiya olmasa daha çox olardı. Daha çox olardı əlbəttə ki, çox möhtəşəm oldu, siz çox ifa etdiniz eyni zamanda. Əlbəttə, mən bir saat mənim bildiyim qədər siz çox gözəl rəqs qabiliyyətiniz də var. Var. Bilmirəm nə qədər bu Beverly çərçivəsində studiyamız el verəcək. Bəli, tam olaraq hansı janrda? Bir də bunun təsirini də almısınız siz. Necə olur? Yox, bəzi şeylər insana genlən gəlir. Bəzi şeyləri insan özü öyrənir və püxtələşir. Bəs o Instagramda oynadığınız rəqslərdən bəlkə bizə kiçik bir improvizə edəsiniz burada. Mahnı seçək, bizim rejilər mahnı qoysun. Mən də Nərmin xanımın kəlimələrinə əslində qatılıram. Bəzi şeylər genetik keçir. Biz kitabları oxuyuruq, professorların dediyi sözləri içimizə bir süngər kimi alırıq. Amma bəzi şeyləri genlər müəyyən edir, bəzi şeylər düzəlmir. Bəzi şeylərin düzəlməsi üçün nəsillər dəyişməlidir. Bəzi insanların, bizim həyatımızda da var bu insanlar, onların dəyişməsi üçün bir neçə nəsil dəyişməlidir. Onun üçün içimizdəki ən gözəl, genlərimizdən gələn ən gözəl xüsusiyyətlər alıb böyüdək. Onun üçün Nərmin xanım heç təhsil almadan da rəqs başqa təhsil alarkən. Başqa bəli, üzr istəyirəm. İki təhsilim var, həm iqtisadi, həm hüquq. Bəli. Təhsillərim yetərlincədir. Bu arada mən tip təhsili aldığım halda məşq edirəm, tenis oynayıram, üzürəm, xizək sürürəm. Eyni zamanda rəqs dərsi də alıram. Sizin bəxtiniz gətirib ki, Cəlan müəllim, mənim bu qədər də olsa səsim yoxdur. Olsa, çoxdan sizdən dərs almışdım, sizin tələbəniz olmuşdum. Yox, axı sən bəlkə bilmirsən ki, sən deyirsən. Mən gələcəksin yanınıza, bəlkə o istəyirədən siz çıxartdınız. Çünki mən müəllim idim İncəsənət Universitetində, Vaqif Qərazədim. Axı, mənim heç qulağım yoxdur, eşitmirəm. Yox, onu heç kəs bilmir. Bilmir. O belə şeydir ki... Bəlkə mənim müğani dostlarım qəsdən zamikdir, xayamdır, qəsdəndir ki, səndən bir şey çıxmaz, qorxurlar rəqib çıxaramlar. Ax, onlar bu oxuyanlar çox təhlükəlidir. Onlarda çox baxıllıq var, qorxurlar. Qorxurlar ki, birdən o başlayacaq belə ağıllı insan, belə böyük ürək insan. Zamik gəlib verilişə, xayamı dəvət edinə soruşacaq. Niyə görə mənə belə deyir? Bax, üstad deyir. Belə uçur. Yüngül. Biz kiçik bir reklam arasında ayrılırıq. Siz çaylarınızı, qəhvələrinizi alın və ekrana yaxın gəlin. Reklamlardan sonra söhbətlər davam edəcək. Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov. Estetik stomatologiya mərkəzi. Xüsusi sponsor Budnovski Onurğa mərkəzi. Sponsorlar Laser Beauty Clinic. Доктор Фидан Мустафаева. Баку Пилатес Центр. Bu xanım artıq neçə idi bizim pasientimizdir. Dərisində quruluq var idi, qızartılar var idi, məsəmələri genişlənmişdi. Bu gündə növbəti plazmaterapiya seansımız olacaq. Plazmaterapiya nədir? Öz qanımız vasitəsilə dərinin canlanması deməkdir. Plazmaterapiya 25 yaşdan sonra müraciət eləmək olar. Dərini canlandırır, yeni kollagen liflərinin yaranmasını sürətləndirir, dərini parlaq edir. Əgər sizin də dərinizdə belə problemlər varsa, klinikamıza çəkinmədən müraciət edə bilərsiniz. Və biz sizin problemlərinizi həll etməkdə sizə yardımcı Baş sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Xüsusi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center Reklamlarımız bitti. Biz reklam arasında belə bir saniyə dayanmadı. O qədər dolu-dolu bir verilişdir ki, bu verilişi YouTube-da dəfələrcə izləyin istəyirəm. Bizi dünyanın dörd bir yanından izləyən həmvətənlərimiz Amerikadan Avstraliyaya qədər, Avropanın hər bir yerindən, Rusiyanın hətta Yaponiyanın sərhəd olan bölgələrindən bizi izləyirsiniz, əminəm. YouTube səhifəmizə daxil olun, Space TV-nin və bu verilişi izləyin, təkrar-təkrar izləyin. Cavan Zeynalı ilə çox möhtəşəm bir verilişimiz var. Bu arada musiqimizi veririk və bu qədər dili olan bir insanın dilkəyi varmı? Bir görək. O nə idi? Yenə bir sınaqdır. Bəli, bizim verilişimiz bir sınaqdır. Mən ifa etmək istəyirdim, siz mənim gələk biz rəqs göstərək.
Var öyle. Yeterli oldunuz. Bravo, bravo, bravo. Əslində qalsa, sizi müzikallarda görmək istəyirik. Həm rəqs var, həm ingiliscə var, həm səs var. Ölkəmizin belə insanları, belə istedadlı gəncləri olduğu üçün mən özümü çox şanslı və qürurlu hiss edirəm. Ölkəmizin insanları çox istedadlıdır. Əslində qalsa, unikal insandır. Unikal, nəyə görə? Mən 75 dənə ölkələrdə olmuşam qastrollarda. Rəşid Beybutovun, Qaya Ansamblinin. Belə bir şey görmək. Mən Argentinada orada biz nə qədər gedmişik bu axşam, məsələn, onların festivalları var. Festivalları. Onlar hamısı heç nədir bunun yanında. Bizim xalqımız çox istedadlıdır. Bu, başvuram, deyirəm ki, bu yaxşı, bu Costa Rica ölkə, Braziliyada. Deyirlər ki, biz Braziliyalı belə rəqs edir. Bu unikaldır. Unikal. Bizim insanlar çox istedadlıdır. Cavan müəllim, sizin sözünüzə qüvvət deyim. Mən də xaricdə oxumuşam. Oxuduğum illərdə universitetin ən öndə gələn, ən başarılı. Hansı ölkədə? Türkiyədə oxumuşam. Türkiyədə. Daha sonra Avropada, istədiniz ki, Almaniyada, İsveçrədə, Hindistanda, Amerikada, İngiltərədə, istədiniz hər yerdə. Onu deyim ki, getdiyim hər yerdə gördüm ki, azərbaycanlılar daha istedadlıdır. Qorxaq deyirlər. Bizimkilər. Özümüz özümüzü alqışlayırıq. Amma həqiqətən bilən, oxuduğum hər yerdə, Azərbaycanlı, mən tip sahəsində, oxuduğum yerdə, əgər Azərbaycanlı varsa, ən başarılı cərrah o Azərbaycanlı idi. Başqa cürə yolu yox idi. Görürsünüz. Həqiqətən də özümüz özümüzü tərifləyir. Bu, mənim də ürəyim onu bilir və həmişə danışıram. Amma deyirlər ki, belə skraminiyə, biriz özümüz təvazükar olur. Amma təvazükar olmaq olmur. Mən də Instagram səhifəmdə hər zaman deyirəm ki, təvazükarlıqdan kənar olsa da sözümü deyirəm. Yol qoyuram, biraz yol qoyuram. Mən istəyirəm demək ki, Azərbaycan xalqı elə talantlı adamdılar ki, Bakıda doğulub, kim harada istəyirsən, Şuşada doğulub, orada harada istəyirsən. Mən bildiyim, siz Qusardansınız, belə bir şey yox. Yoldaşım Qusarlıdır. Amma atası özürdür, sən haralısan? Hanım köylü, türklər deyirlər, hanımın olduğu kənddən. Bizim inşallah bağımız var Qusarda. Harada, hansı kənddə? Ada kənd yox, Qusarın lab belə. Orada Bala Qusarda var, yazıblar, Bala Qusar. Gedəcəyik ora. Bala kiminlə bala, elə meşələr var, belə bala olar. Valla, ona görə... Biz öncə açan gəlirik Qusara. Mütləq, qoy bu birisi havalar var indi. Qusarın yeri soyuqda yaxşıdır. Soyuqdur, Cavan müəllim yerdə səhbəti biraz qaçırmağa qalır. Məncə, cavan... Trenajordan sonra bəkəm ucu qorxmayacaq. Cavan müəllim verilişin arasında məncə Röyə xanıma zəng vuracaq və deyəcək ki, Bakıdan qonaqlar var Qusara. Ondan sonra deyəcək ki, qışdan mı gəlirik, yazdan mı gəlirik? Belə gözəl insanları biz haradan tapaq? İndi tapmışıq bir-birini. Biz indi arada zəm vurub Röyə xanımdan icazə alacaq. Biz Qusara nə vaxt gəlirik? Düşünürəm ki, növbəti verilişi, hətta mənim də Qusarda evim var, belə bir şey deyib. Novruz bayramı verilişini biz Qusarda çəkirik. Röyə xanımın icazəsi ilə sizin evdə. Özə belə söz dedi, icazə. Bəs nə? O caz. İncə baxma, o belə... Hələ-belə söz deyil. İcazə, caz çalın. Yəni, Azərbaycanda cazını da bilirlər. Bəli. Mən Röyə xanımın bu qədər sözdən sonra imtina etmə şansı yoxdur və biz Novruz bayramını söz verəm ki, sizin evinizdə Qusarda sevəcəyi qeyd edəcəyi. Özlü meşənin içində. Bizim ölkəmizin dörd bir yanı gözəldir, dörd bir yanı səfalıdır. Həqiqətən də dörd bir yanını salamlayırıq və istəyirəm mətbəxə keçək. Qusardan danışdıq, Qəbələdən danışdıq. Biz keçək Şirvan bölgəsinin, hə? Şirvan bölgəsinin. Şirvan bölgəsinin təamına. Çudu. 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 Keçək görə pişib Cavan müəllim. Yemək olar sizə. Üstə ancə Röyə xanımın yeməklərini yiyirsiniz. Şirvan kitabı deyil. Biz icazə alarım. Bilir, hamısın. Biz icazə alacaq. Gəlin. Biz həkimlərimizi də alaq. Tüncay müəllimi. Bağışlayırız. Səhidə xanımı. Gəlin. Hamınızı dəvət edək.
Nərmin xanımı. Ayıcan, ayıcan, gəlir. Mən, bu arada rejissörlər mənə deyir ki, Röya xanım icazə verdi. Bağa da gəlirik Novruz bayramında. Şirvan kitabında yemək olar. O sizdən sonra, bu sözdən sonra bütün bütün Bakı ora gəlir. Biz hara qaçırız? İlk sizə, mən uşaq olanda biz böyük bir masa açırdıq və o masada Cavan müəllim, bəlkə bir 30-40 nəfər, nəvələr, nəticələr, uşaqlar, övladlar otururdu. İlk tamamı mənim rəhmətli babama verirdilər. Allah sizə uzun ömür versin. Və mən onu hatırladım. O səhnə canlandı gözümdə. Yəqin ki, bölgələrimizdə hələ də bu var. Bizim evdə artıq yoxdur. İlk tamamı mənim atama yox. Qızıma, oğluma təqdim edirlər, amma bu ənənə davam etsin istəyirəm. İlk tamı, ilk aşı, ən gözəl yerini böyüklərimizə versin. Bizim evdə o ənənə birazcık silinib, amma bizim veriliş çərçivəsində siz ilk dəfə deyin. Sən? Mən ən son. Evin, ən son. Bəli, mən ən son. Buyurun, baxın. Biz plovdan söhbət gedirik. Plovu yiyəcəyik qusarda. Qusarda yiyəcəyik. Mən Röya xanım pişirəcəyik. Əvvəldən qatda buraxmışam. Amma bu... Baxın, şirvan kutabı. Şirvan. Əslində bu yağda bişir. Can şirvan kutabı. Valla, indi prov eləyək. Məli, yoxlayın. Yağda pişirmədim ki... Çox yağlı. Həkimlərimiz var, Bubnovski burada var, olmaz. İçəridə, içəridə orada şirin şey var. Yox, yox, ət var içində. Təmiz ət. Təmiz ət. Amma itin... Bərdədən... Yox, yox. Xahiş edirəm. Baxın, bizim hər bölgəmiz gözəldir. Ətimiz də bizim gəlir Bərdədən. Bərdədən gəlir ət. Ət getdi yuxarı axı qiyməti. Özü də ki... Baxın, baxın. Bərdədən ay, gəlir. Ay, canə can, can, bizim doğma ətimizdir. Bəli. Can, eşq olsun Bərdədən. Bərdədən. Özü də mən yağlarını təmizləyirəm. Hamısı. Bir prov eləyir. Bəli, yoxlayın. İşləyir də biraz. Bəli. Buyurun. Plovu biz bu sarda yiyəcəyik. Artıq sözünü bu veriliş çərçivəsində aldıq. Qaçmaq yoxdur. Mən tapacağım insanlar sizə misafir gəlməyə. Biz bu sardayıq, 100%. Bəyəndiniz? Hamı bilirlər, bütün Azərbaycan bilir ki, Röya xanım çox gözəl pişirir. Ona görə hərdən qorxırıq ki, birdən xalq gələcək çox. Biz narahat olmuyor. Amma zarafatdır, amma bu istəmiş biz istəyirik. Bəli. Hamı gəl, yaxşı. İnsanlar. Gözəl insanlar. Çünki cürbəcür insanlar. Doğrudur. Amma bizim kimi çox az. Bu verilişdə yoxdur. Bu veriliş çərçivəsində və inanıram ki, bizi izləyənlərin arasında belə bir insan yoxdur. Ancaq xoş münasibət, isti münasibət var. Başqa kin, kinayə və mənfi enerji yoxdur bizim verilişimizdə. Çox sağ olun. Bu bazarı çox sağ olun. Bu şənbə gününü bizimlə keçirtdiniz. Bir-birindən dəyərli qonaqlarımız oldu. Açıqcası mən də qururluyam ki, bugün belə qonaqlarımız oldu bu veriliş çərçivəsində. Amma verilişimiz bitmir. İstəyirik ki, siz akompaniment edin və bir eksplant daha davam etsin. Bir eksplant daha olsun. Görək bizim bəlkə də Azərbaycan mahnısını oxuya bilməyəcək. Bəyələr əcnəbi mahnısını oxuya bildi. Bəlkə Azərbaycan mahnısı olmayıb. Məndə bir dənə mahnı var, onu yazıblar Bakıda. Tofiq Babayev bəstəkar var idi, Tofiq Babayev. В этом городе ярких огней. Gəlin yoxlayaq, gəlin oxuya biləcəyimi. Çox danışdı. Çox danışdı ki, onu eləyirəm, bunu da ingilis dilini bilirəm, hüququ bilirəm, bunu bilirəm. Gəlin yoxlayaq. Yoxlayaq, gəlin yoxlayaq. Oxuya biləcəyimi, ifa edə biləcəyimi. Mikrofonumuzu da təqdim edək. Я иду вдоль улиц городом большим,
улыбая встречным, как друзьям своим в этом городе ярких огней, в этом городе добрых друзей. Я учился жить и дружить, как же мне Баку не любить. В этом городе ярких огней, в этом городе добрых друзей. Я учился жить и дружить, как же мне Баку не любить. Как цветы фонтаны ласково шумят, стройные кварталы выстроились в ряд. Здесь в портовом гуле, заводских гудках юность пролетела на семи ветрах. В этом городе ярких огней, в этом городе добрых друзей. Я учился жить и дружить, как же мне Баку не любить. В этом городе ярких огней, в этом городе добрых друзей. Я учился жить и дружить, как же мне Баку не любить. Lovely Dent by Dr. Hayal Semedov. Estetik Stomatologiya Merkezi. Susi Sponsor. Budnovski Onurha Merkezi. Sponsorlar. Laser Beauty Clinic. Dr. Fidan Mustafayeva. Baku Pilates Center. Bir çox idman növünə məşğul olmuşam, hətta ekstremaldan isə paraşütdən bilə atlamışam. Amma pilateslə ilk bir təcrübəm idi. Nəzərə alaq ki, biz Baku Pilates mərkəzindəyik və 6 ildən çoxdur ki, fəaliyyət göstərən ölkənin ilk pilates mərkəzidir. Mənim üçün ilk təcrübə oldu, yeni təcrübə oldu, dəyişik bir təcrübədir. Bəyəndiyim nə oldu? Əzələlər fərqli istiqamətdə hərəkət edir və bərabərində nəfəs hərəkətləri var. Pilates yeni bir təcrübədir mənim üçün. Bunun haqqında verilişlər boyunca uzun-uzun danışacağıq. Baş sponsor Lovely Dent by Dr. Hayal Semedov. Estetik Stomatologiya Mərkəzi. Susi sponsor Budnovski Onurha Mərkəzi. Sponsorlar Laser Beauty Clinic, Dr. Fidan Mustafayeva, Baku Pilates Center. Burada əslində iki nəsil oturub.
generation, yəni iki nəsli oturub hal-hazırda və üstadların qarşısında ifa etdik, biz bir feyziyab olduq. İstəyirəm ki, hiç söhbətə girmədən, bizim söhbətimiz o qədər uzundur ki, bitmir, söhbətimiz çox gözəl keçir. İstəyirəm Nərmin xanımın özünə aid bir mahnı ifa etsin, cover olmasın, başqasının mahnısı olmasın, öz repertuarından bir mahnı olsun, özü təqdim etsin mahnısını. Yəqin ki, Boş Vədlər mahnısı səslənəcək. Məncə də, ən çox sevilən mahnılarından biridir, Boş Vədlər. Elədir. Həqiqətən də son zamanlarda ən sevərək dinlədiyim bir mahnıdır. Həqiqətən də içində vokal qabiliyyətləri çox bariz nümunə olunub. Çox fərqli, bu çətin bir mahnıdır. Əslində ifa etdikləri mahnılarından, yəni mahnıları çətinlik və yaxud da asanlıq əsasında seçmirəm və yazdırmıram və yazmıram da, özüm də yazıram adətən. Sadəcə bilirəm zamanın nəbzini tuta bilirəm. Bilirəm, özüm mahnını sevsəm, mahnı seviləcək və əslində bu mahnının taliyi də çox yetərincə uğurlu olub. Çünki o müəyyən radio dalğalarında
bütün müsabiqələrdə və səs vermələrdə birinci olub dəfələrlə. Və ha, onu mən... kim yazıb onu? İlkin Hüseynov adlı bir gənc yazardı. Həm sözləri də, həm musiqisi də ona aiddir. Amma mən bir şey edim. Məsəl üçün, mən dinlədiyim zaman bir mahnını, mən çox qısqanc insanım. Orada? Çox, dostlarımı da çox qısqanır. Yəni, çox-çox qısqanc insanım əslində qalsa. Paxıllıq fərqli bir kəlimədir, amma gözəl məndə olmayan şeyləri həmən hiss edib, həmən onu məndə olsun istəyərəm. Bu maddiyyat deyil. Maddiyyatdan kənar şeylərdir. Məsəl üçün, dostum ya da tanıdığım çevrədəki insan bir kitab oxuyubsa, onu mütləq mən də oxuyum. Hansısa bir teatr izləyibsə, mən onu görüm. Maddi şeylər yox, daha çox mənəvi. Bu mənada, məsəl üçün, sizin mahnını eşitdiyim zaman qısqanclı hissi duydum ki, mənim çox yaxından sevdiyim musiqiçi dostlarım var. Bu kimin səsində daha uyğun olardı dedim. Amma tapa bilmədim. Çünki mənə elə gəldi ki, bu özəl bir mahnıdır. Bəstəkar tapmaq da, söz yazarı tapmaq da bir tandemdir. Bir musiqiçinin müvəffəqiyyətli, tanınmış, uğurlu olması üçün bir tandem olmalıdır. Bu mahnını məncə sizə uyğun yazıblar. Mən düşünürəm ki, bunu sizdən başqa kim oxuya bilərdi? Bəlkə Elmir Ələkbərzadə oxuyardı. Kim oxuya bilərdi? Yəni, oxuyardır. Bu tembr çox fərqlidir. İçində çox belə, mən musiqiçi deyiləm. Amma səsim də yoxdur. Amma qulağım bəlkə də var. Çünki falş musiqini, yanlış musiqini həmən hiss edirəm. Mənim ruhumu, hər hüceyrəmə işlədi bu mahnı. Çox sağ olun. Bravo yəni. Mən istəyərdim ki, biraz daha çox sizin musiqilərinizi dinləyək. Verilişimizin vaxtı çox az qalıb, amma verilişimizin sonuna doğru sizin özünüzün seçdiyi bir ifanı daha dinləyərdik. Bəlkə də sizin yazdığınız hansı ifanı, hansı... Belə bir sual verin. Baxın, bu mövzunu bir nöqtəsində qoyaq. Mən dostlarımdan danışdım, çünki musiqiçi dostlarım çoxdur. Cavan müəllimin çox işləyirəm, çox. Mən gündə 20 saat işləyirəm. Çox işləyirəm. Mən gündə 4 saat yatıram. Və iş bitdiyi zaman mən musiqiçilərlə çox ruhum dinlənir. Mən həkimlərlə görüşmək istəmirəm. Boş zamanlarımda ya idman edirəm, ya da musiqiçilərlə otururam. Çünki ruhum dinlənir mənim. Belə bir şansım var. Bugün Nərmin xanımı verilişimiz çərçivəsində dinlədi. Bəlkə onu böyük auditoriyalar ən görkəmli, ən gözəl günlərində dinləməyə gəlir və yaxud dəvət edir özəl tədbirlərini. Mənim belə bir şansım var. Siz bugün geniş, aşkarladınız. Aşkarlamaq yox, əstəğfurullah. Aşkarlamaq deyil. Bu insan o genişdir. Mənim şansım var ki... Bilmir, hardan başlasın, hardan dalsın, genişliyi var. Bilirsiniz, hər adamda belə şeylər yox. Yo, mən onu demək istəyirəm ki, mənim belə bir şansım var ki, mən boş zaman... Bəlkə mənə bəzən sual verirlər ki, niyə çox tanınmış insanlarla olursunuz? Cavabım çox asandır, yəni siz ən gözəl və ən özəl günlərinizdə bu insanlar əhatənizdə olsun istəyirsiniz. Mənim belə bir şansım var ki, bu insanlar mənim dostlarımdır, çevrəmdir. Bugün də veriliş çərçivəsində mən həm veriliş çəkdik, sizin üçün, həm də ruhum feyziyab oldu. Bu çəpkidə bir sual vermək istəyirəm ki, mənim dostlarım saydığım musiqiçilərdən, populyar insanlardan, səhnədə daha çox gördüyümüz insanlardan kiminlə duet oxumaq istəyərdiniz? Ya da səsinizi kimə daha uyğun görərdiniz? Misal ki, mənə sual versəniz ki, kiminlə bərabər əməliyyat etmək istəyərdiniz? Dedim ki, heç kimlə, mən özüm eləyərəm. Mən heç kimi əhatəmdə, əməliyyat otağımda istəmirəm, yəni onun enerjisini istəmirəm. Yəni bu sualı siz elə də geri çevirə bilərsiniz ki, mən heç kimlə duet oxumaq istəmərəm. Bu sualı mən sıxca... Duet maraqlıdır. Duet maraqlı bir şeydir. Çünki, çünki bir simbiyozdur da, yəni fərqlilikdir. Mən səhnəyə gələndən bəri mənə elə məsləhət görürdülər ki, daha tez uğur qazana bilərsən, əgər tanımış bir kəsə mahnı təklif edəsən. Mən dedim, mən bu yolla gedmək istəmirəm. Mənim öz yolum var, öz dəsxəttim var. Mən səsimlə, mahnılarımla seviləcəm və onu auditoriya sevəcək, insanlar sevəcək. Sonra artıq sənət dostlarından kim mənimlə peşəkar münasibət qurmaq istəsə, mənə duet oxumaq istəsə, mən məmuniyyətlə onu qəbul edərəm. Ötən il ən çətin dövrlərimizdə müharibə zamanı Atəş mahnısını Ceyhun Zeynalına birgə ifa etdik. Mənim ən sevdiyim mahnılardan biridir. Bəli, cin ləqəbi ilə çıxış edən bir ifaçı. Zeynallı, bəlkə mənim qohumum. Ola bilsin onu ondan örgənə. Ceyhun Zeynalla birgə Atəş mahnımız oldu. Bunu kim yazdı, bu mahnını? Bu mahnını... Sırf müharibə üçün yazılmış bir mahnıdır. Mənim çox belə dinlədiyim zaman tüklərimin biz-biz olduğu,
yani qəhərə qəhər hissi ilə dinlədiyim bir mahnıdır. Həqiqətən onu mən ona görə sustum ki siz ən son mahnını seçəsiniz. İnsanlar da izləyicilər də bilsinlər. Yəni bu mahnılar... Atəş mahnısını mən hesab edirəm ki mənim ən yəni fəaliyyətimdə ən düzgün məqam, ən düzgün anda, doğru zamanda. Ən doğru zamanda doğru səslənən bir mahnıdır. Mən də şanslıyam ki, bu mahnının öhdəsindən mən gəldim. Ceyhunla birgə 2 ilə yaxın biz bu mahnı üzərində çalışdıq. Çünki bizim ritm, bizim ağlımızda bir marş var da, savaş marşı var. Bəli. Bu, oradakı mahnı hamımızın dillər əzbəri olduğu, deyin, yadıma salında, reji, o mahnı nədir? Cənab leytenant. Bəli, cənab leytenant. Bizim hamımızın dillər əzbəri olan savaş marşı kimi cənab leytenant mahnısıdır. Bəli. Bu böyük bir cəsarətdir. Bu cənab leytenantdan sonra mən açıqcası deyim də musiqi ruhu olan bir insan və çox skeptik yanaşan və çox qısqanc olan bir insan olaraq sizin mahnınızı mənimsədim, yəni çox bəyəndim atəş mahnısını. İçimə, ruhuma işlədi, hər ceyrəmə işlədi. O belə o bir anda savaşın ən qaynayan zamanlarımızda içimizə işlədi o mahnı. Bu bir cəsarət idi əslində. Mən cəsarətliyəm. Cəsarət məndən olmalı idi. Başqa cür ola bilməzdi. Və bu mahnı ruhlandırmalı idi. Həm orduda, cəbhədə olanları və ruhlandırdı da və insanlara bir gümrahlıq hissi verdi, bir inam hissi verdisə, yəni bu mənim borcum idi. Mən bunun öhdəsindən bilirdim ki, gələ biləcəm. Gəldiniz. Ona görə də götürdüm. Çox gəldiniz. Bəzən Nərmin xanımı sosial şəbəkələrdən və də izləyən insanlar çox iddialı. Bu kəlimə bəlkə də uyğun deyil. Bir mürtəzə içində aqressiv görəcəklər. Amma bu istedadından gələn bir şeydir. Bu özünə güvəndən gələn bir şeydir. Özünə güvənən insanlar hər zaman bu şəkildə olurlar. Mən çox daha uğurlar diləyirəm sizə. Çox geniş auditoriyalar, çox daha geniş auditoriyaların qəlbinə yer tapmağı diləyirəm sizə. Biz verilişimizi yekunlaşdırmalıyıq. Mən nacizanə ən son mahnımızın elə atəş olmasını bilirəm, amma biz dəyişə bilərik bunu. Mən verilişin sonunda bizim qonaqlarımızı bir daha təqdim etmək istəyirəm. Bizim verilişin əvəzsiz əzizi, bizim verilişimizin dostu Xəyal və Love Dent, mənim dostum. Ona salamlar göndərirəm. Bizim əzizimiz Fidan, daha gözəl, bizim qadınlarımızın hər biri gözəldir, amma onları daha gözəlləşdirən bizim kosmetolog Fidan xanım və Laser Beauty Center-a təşəkkürümü bildirmək istəyirəm. Bizim dostlarımız, ölkənin ən gözəl Pilates mərkəzi, Bakının bütün ayaqlarınızın altında görə biləcəyiniz, səmanın altında Pilates məşq edə biləcəyiniz Baku Pilates mərkəzinə və mənim üçün çox doğma olan Bubnovski mərkəzinə təşəkkür etmək istəyirəm. Onurğa problemi olan, əzələ və oynaq sistemində problemlər olan insanların müraciət etdiyi bir yerə və bizim gözəl təamlar üçün Central Bakery-ə təşəkkür etmək istəyirəm. Verilişimizin yekununda gözəl atəş mahnısı ilə Nərmin xanımı dinləmək istəyirik. Почему? Потому что мой внешний вид под атаку. А какую песню? Я хочу спеть последнюю свою песню. Какую скажите? Меня заман вер. Она совсем другая, хорошо. Совсем другое настроение. Хорошо. Меня заман вер. Да, что я жала, меня. Və verilişin sonunda bu abu havanı istəyirəm biraz dəyişək. Atəş mahnısını YouTube səhifəsindən izləyərsiniz. Mən Instagram səhifəmdən də tag edəcəm. Bir fərqli yeni mahnım var. İndi mənə fikir gəldi. Bilmirəm qəbul edəcəksiniz yoxsa yox. Ən son mahnınız mənə zaman verdi. Nə? İstəyirəm bu biraz lirik, dramatikdir, amma yəni könlümdən gələn bir musiqidir. Mən böyük məmnuniyyətlə ifa edirəm. O zaman dinləyək.
sponsor Lovely Dent by Dr. Xəyal Səmədov Estetik Stomatologiya Mərkəzi Xüsusi sponsor Budnovski Onurğa Mərkəzi Sponsorlar Laser Beauty Clinic Dr. Fidan Mustafayeva Baku Pilates Center Var mı belə həkim? Yaxşı əməl əkib Əziyyətin çəkib Rahatlaşan təki Var mı belə uzman Yanında uçur zaman Tapanlar şəffa Səsküy salıb ətrafa Var belə bir insan İşləyir hər an O zülməti qovur